Galanews.com saytı xəbər verir ki, Almaniyada yeni növ koronavirus səbəbi ilə ölənlərin sayının 111-ə yüksəlməsi ilə yanaşı, baş nazir Angela Merkelin karantin günləri də başlayıb. John Hopkins Universiteti və yerli səhiyyə orqanlarının hazırladığı rəqəmlərə görə ölkədə virusa yolxanların sayı 26220, ölənlərin sayı isə 94 nəfərdən 111-ə yüksəlib. Açıklamada Robert Koch İnstitutunun prezidenti Lothar Wieler Almaniyada sağlamların sayının 2809 olduğunu qeyd edib, lakin ikminlik üçün hələ tez olduğunu vurğulayıb tərəfdən baş nazir Angela Merkelin karantin günləri də başlayıb. Dünən Merkel ona karantin tətbiq edildiyini bildirdikdən sonra media mənsublarının bu gün evinin qarşısına fotoşəkil çəkdikləri müşahidə edilib. Qeyd edək ki, cümə günü baş nazir Merkelə qoruyucu məqsədlər üçün sətəlcən peyvənd edən həkimin koronavirus testi müsbət olub.